ay vaxtımız var. 3 aydan sonra donur əlimizdən çıxacaq. 70'imizin köməyə ihtiyacımız var. Hər kəsdən xahiş edirəm bir ana olaraq göz yaşlı qoymayın məni. Xahiş edirəm qızıma dəstək olun sizlər. Allah yerdədir sizə ihtiyacımız var. Kanalımıza müraciət edən Xəzər rayon sakini Çiçək Zərbiyeva bildirir ki, onun qızı Həbibə Abbaszadə talasemiya xəstəsidir və 9 aylığından etibarən övladına qan köçürülür. Ana əlavə edir ki, qızı üçün Türkiyədə donor tapılıb, lakin 171 min manat ödəniş lazımdır. Onun sözlərinə görə 71 min manatı Nərgiz fondu tərəfindən qarşılanıb, lakin hələ də 70 min manat vəsait çatmır. Ana kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edərək övladının sağalması üçün yardım etmələrini xahiş edir. Salam mənim dəyərli xalqım, sizlərlə xahiş edirəm qızıma dəstək olun. Qızım beta talasemiya böyük forma xəstəsidir. Təhsil mərkəzində qeydiyyatdayıq, qızımın 9 aylığından qan vururuq. Kızımın indi hal-hazırda 5 yaşı var. Türkiyədə donorumuz tapılıb Medical Park Antalya xəstəxanasında tapılıb. Donorumuz tapılıb. 141 min pul istəyirlər. Kızımın Nərgiz fondu sağ olsun. Kızıma dəstək olur. 71 min manat. Kızım kömüyorlar. 70 min bize düşür. Xahiş edirəm kızıma dəstək olun. Bir an olarak yalvarırım. Size kızıma dəstək olun. Sizden başka istəyimiz yok. Köyde Allah yerde de size ihtiyacımız var. Xahiş edirəm kızıma dəstək olun. Hakimimiz Akif hocadır. Allah'ın izniyle inanırım sizlere. Bize dəstək olacağız. Kömək alacaksınız. Bir an olarak xahiş edirəm kızıma dəstək olun. 70 min toplamalı, 3 ay vaxtımız var, 3 aya gedir 70 min toplamalıyıq, kızımı əməliyyat eləməliyik, sizlərdən xahiş edirəm bir ana olaraq, kömək olun, dəstək olun, xahiş edirəm, 3 ay vaxtımız var, 3 aydan sonra donur əlimizdən çıxacaq, 70'imizin köməyə ihtiyacımız var, hər kəsdən xahiş edirəm bir ana olaraq, göz yaşlı qoymayın məni, xahiş edirəm, kızıma dəstək olun, sizlər göz Allah yerdədir sizə ihtiyacımız var. Xahiş edir, dəstək olun. Dəstək izləsək gəlin, xahiş edirəm. Allah'a xatir, kömək edin.